Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasında təmsil olunan aidiyyatı dövlət qurumları tərəfindən aparılmış axtarış araşdırma işləri nəticəsində 3 iyul 2024-cü ildə Kəlbəcər rayonu İsti Su qəsəbəsindəki 100 bulaq yaylağı ərazisində Azərbaycan ordusunun 2 hərbiçisinə aid olduğu ehtimal edilən meyit qalıqları aşkarlanaraq götürülüb. Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti, Azərbaycan Respublikası Baş Prokurorluğu və Azərbaycan Respublikası Əsir və İtkin Düşmüş Girov Götürülmüş Vətəndaşlarla Əlaqədar Dövlət Komissiyasından. RTV-yə daxil olan birgə məlumatda qeyd olunur ki, Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi və Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb Baş İdarəsinin Genetik Araşdırmalar Mərkəzində həyata keçirilmiş ekspertizalar nəticəsində qalıqların 3 mart 2022-ci ildə Laçın rayonunda yüksək dağlıq və çətin relyefli ərazidə hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən istiqaməti itirərək itkin düşmüş Azərbaycan ordusunun əsgərləri 23.05.2003-cü il təvəllüdlü Məmmədov Fərid Əjdəroğlu və 09.02.2003-cü il təvəllüdlü Abdullayev Firdovsi Maysoğluna aid olduğu müəyyən edilib. Həyata keçirilmiş kompleks istintaq tədbirləri məhkəmə tibb və kriminalistik tədqiqatlarla müəyyən edilmişdir ki, həmin əsgərlər 3 mart 2022-ci ildə Laçın rayonunda yüksək dağlı və çətin relyefli ərazidə hava şəraitinin qəfil dəyişməsi və çovğun olmasından istiqaməti itirərək itkin düşmüşlər. Uzun müddət soyuq temperaturda qalmaqla donvurma səbəbindən ölüblər. Əsgərlərin nəşlərinin tapılması 5 avqust 2024-cü ildə dövlət komissiyasından keçirilmiş görüşdə itkin hərbiçilərin ailələrinə elan edilib. Hazırda aidiyyatı dövlət qurumları ilə birlikdə əsgər Fərdi Məmmədov və əsgər Firdosi Abdullayevin dəfni ilə bağlı zəruri tədbirlər həyata keçirilir. Dəfn mərasimlərinin vaxtı və yeri barədə ictimaiyyətə əlavə məlumat veriləcək.